Mayın 11-dən bütün qalmaqallar başladı. Bir Qarabağ əhli olaraq bizim Gəncə məmurlarla bir belə savaş getdi, bilmirəm nədən. Üç uşaq balası, atasıyam. Üç dənə əsgər böyüdürəm. Mən bir balalarıma nəcür başa salım ki, mənim zasluğum, mən 92-ci ildə canımı qoydum. Özüm üçün qoydum. Bundan qabaq nə deyirlər? İnsanlar deyirlər, döyüşmüsən anan üçün, atan üçün. Elə siz də mənim kimi atan anan üçün döyüşəydiniz. Siz də mənim kimi döyüşəydiniz. Siz də gedib yataydınız marozda, ermənin içində, kəşfiyyatda. Günləri üç dənə uşaqla qalmışam Kiyədə. Kiyənin burada əlindən alındı. Sosialında alındı. Gəncə şəhərinin icra başçısı Elmar müəllim gedəndən sonra. Öz başına alıb. Gəlin bir dənə maqazinim qaldı. Onu da alın əlindən. Maşınımı yandırdım. 100 dənə adam 100 dənə şeylər yazdılar dalımdan. Öz malıma vurdum sizdən. Bu əllərimin zəhmətimlə qazandım. Cənab Prezident, xahiş edirəm sizdən. Bu işlərə son qoyun. Sizə güvənirik. Xüsusi təminatın əsgəri olmuşam mən. Mənim haqqımda istəsəniz bir günləri bütün Azərbaycandan sorsa bilərsiniz. Doğrudan mən nə cür canımı qoydum. Bir günləri indi neçə kilodan düşdüm, 48 kiloya. İndi PK götürən mərəm. Sabah olsun müharibə, yenə birincilərin içindəyəm. Mənim sözüm bu qədər. Mən müharibə deyiləz sözlərim yoxdur. Mənim balalarımın tarihi həll olunmalıdır. Yox, əgər doğrudan biz layiq deyiliksə bu vətənə, alın mənim əlindən bu kinişkanı da, bu həqri fərmanlarda özünüzü də deport edin, düz Ermənistana qardaş, ailəlikdə. İstəmirəm belə devlətdə yaşamaq da indən sonra, doğrudan bezdim ki, görür hansı dərəcəyə çatdırdım, ölümlə üzrəyəm, maşından gedirəm, dalımdan gəlirlər, adam pusurlar, kişisiz mazdan gedin, bir dənə mən gəlim hər bir yerə. Gəlim orada oturaq söhbətimiz deyil, ya vurlasıyan vurun öldürün, ya da öləsizsə mən sizi öldürün. Bilim ki, Azərbaycan xalqının canı qutaracaqdır hər şeydən. Bir belə öz başınazlı olmaz. Sistemin altında yatıram, prokuratura mənə çağırır, gəlin baxaq işlərinizə çağırın, bu bir belə işlərə baxın, nə istəyirəm sizdən? 12 ildə kirədə qaldım, kirənin pulunu kəstiniz, kəstiniz, zəhəriniz olsun. Balalarınızın ağır zəhəri olsun. Sosialımı kəstiniz, kəstiniz. Üç dənə uşağın hər şeyini kəstiniz xəstə uşaqları. Mən də olanın atasıyam. Öləcəm sələ balalarımla bir yer durasam. Mən də zəng eləməyi çatdırmaq iki vuraq ikidir. Şərəfsiz şərəfsiz durub mənim arxamla danışmayın. Bir kişi olaraq çıxın ortaya əlaqə nömrəm var. Gəncə şəhərində, Poçqəsəbə, Poçtavoy qəsəbəsində beş qardaş Azərbaycanın gerbi bayrağı olan bir tükəndir. Gəlin orada mənə axtarın, mənə tapacaqsınız. Mənə dalımla danışmayın belə-belə şeyləri. Öz maşınını yandım, bax, bezdiyim üçün yandırdım. İndi salmışlar qaynın əlindən mənə iştirakmaya. Salanmadın, ay qayışlıq mənə maşınımdan. Utan, özüm və öz komandirimdən. Utan ondan, salanmadınız. Başa düşürsünüz, mənim ailə, mənim deyiləcəyim, nəyim var. Özüm öz əllərimin əziyyətimlə pul qazanmam, hamıdan qəşək qazanmam. Canımla, babalarımla qazanmam. Amma mənim haqqım verilsin mənə. Mən doğrudan canımı qoydumsa, gün prezident deyirsə, əgər bunlara ev, maşın düşür, qardaş, mənim pulum yoxdur sizə verməyə, 20 min evə, 5 min, 6 min maşına yoxumdur pulum. Ya mənim əlindən bu kinişkanı alın, bilim ki, mən doğrudan, ya da mən bağlarıma nədir cavab verim? Sabahları nətə deyim, Pavesqa gələndə gedin sizlə döyüşün, deyənməyəsən bağlarıma onu. Deyənməyəsən, bir günləri bir dənə mükafat görmürəm, hələ əlindəkiləri alsınız. Maqazinə haqlar istəyirsiniz, verənməyəcəm, lazım olsa özümü də yandıracaq, onu da görəcəksin, amma kişi kimi öləcəm. Nəcəl öldürdün mü o erməniləri kişi kimi, beləcən də kişi kimi öləcəm. Mənim sözüm bu qədər.